İsmayıllı rayonunda xuliqanlıq hadisəsi baş verib. Hadisə bugün axşam saatlarında İsmayıllı şəhərinin Nizami küçəsində qeydə alınıb. Rayon sakinləri Güllü Yusubova və oğlu Nəsib Yusubov şəhərin Nizami küçəsi 2 ünvanında yerləşən və sahibkar Ələkbər Əsgərliyə məxsus qardaşlar adlı mağaza, çay evi və avtomobillərin yağ dəyişmə məntəqəsinə gələrək orada münaqişə yaradıblar. Hər üç obyektin sahibi onların bayıra çıxmasını tələb edərkən ana və oğlu mağaza sahibi Ələkbər Əsgərliyini və onun qardaşı Asim Əsgərliyini döyüb oradakı vitrinləri dağıdıb, ərzaq və digər məhsulları yerə atıb, inventar avadanlığı sındırıblar. Hadisə gəldilər, ana-bala şüşələri qırdılar, hücum çəkdilər bura yağlama sexinə. Sonra hadisədən sonra dedi, yandıracam, öldürəcəm. Getdilər qardaşımın maşının qabağını kəsdilər, şüşələrini qırdılar, maşını vırdılar. Ayırdıq bunları, ayırdıqdan sonra getdilər, gəldi, təzdən oğlan gördü, bir dənə maşınla gəldi, 064 diyor ilə. Qırmızı 07-ni burada vurdu, sürdü, çıxdı, getdi. Təzdən 07 getdi, təzdən getdi, bir də qabaqda quruq var. Belə baxanda orada qabaqda quruq var. Təzdən bir də quruqda vurdu onu. Onda biz çatana kimi təzdən qaçdılar, çıxdılar, getdilər. Zərər çəkənlər müxtəlif dərəcəli bədən xəsarəti alıblar. Mağaza və avtomobil sahibi olan qardaşlara ümumilikdə 5000 manat maddi ziyan deyib. Güllü Yusubova isə deyilənləri inkar edir. O hadisənin tam tərsinə baş verdiyini deyir. Güllü Yusubova ilkin olaraq digər tərəfin onun oğluna xəsarət yetirdiyini və münaqişənin bundan sonra baş verdiyini iddia edir. Güllü Yusubova iddia edir ki, obyekt sahibinin oğluna qarşı düşmənçilik ədavəti varmış. Bunlar keçib oturdular obyektdə, diklə bağlanmış hasar kimi bir yerdə. Mən oğlumla üz-üzə, bunlar da bizim yanımızda, biri də başımızın üstündə ayaq üstə durdu. Bunlar nədən dalaşıblar sözünü macal vermədən, oğlanın biri başladı bunu ağzının üstündən yumruqla vurdu, qan çiləndi. Qan çiləndi, mənim paltarım bütün qana batdı və stolu qaldırdı. Stolun üstündə mənim telefonum hara düşdüsə bilmədim. Biraz keçdi, başladı şuvabranı alıb arxadan vurdu. O momentdəki uşaq duracaq, bayıldı, yıxıldı yerə. Ümid oğlan oğlumu götürdü, maşına qoydu, dedi, bibi gəl, sən də gedək. Gəldim işıq dairəsinin yanında, gördüm aşağıdan yuxarı gəlir, maşının bir tərəfi əyilib, bütün para-paradır. Saxladım oğlumu, keçdim maşının qabağına, saxladım. Bu nədir? Dedim, mən evə gedirdim, çıxdı qabağıma, dəydik, toqquşduq. Xuliqanlıqda təqsirləndirilən ana və oğlu polis şöbəsinə dəvət edilib və izahatları alınaraq sərbəst buraxılıb. Faktla bağlı İsmayıl rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Rəşad Aydın, Aynur Nadirqızı, Bakı TV, İsmayıllı.